Rövşən Əliyev 30 avqust 1972-ci ildə Bakı şəhərində doğulmuşdur. Əslən Göyçə mahalının Basarkeçər rayonunun Yarpızlı kəndindəndir. 1989-cu ildə Xətai rayonundakı 254 saylı orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Politexnika İnstitutunun maşınqayırma fakültəsinə daxil olmuşdur. 1991-ci ilin mayında könüllü olaraq orduya yazıldı. Döməyəcək azadlığa yetmək üçün əskər vətənə manəti, yurdə manəti əskər ocağa manəti, ordə manəti əskər vətənə manəti, yurdə manəti əskər ocağa manəti, ordə manəti. Rövşən Əliyev Ağdamda yaradılmış Milli Müdafiə Taborunda döyüş meydanına atıldı. O döyüşlərdə Sırxavənd, Qazancı kəndlərinin düşməndən azad edilməsində yaxından iştirak etdi. Cəsur döyüşçü 1992-ci ilin martında yeni tapşırıq aldı. Əsgərlərimiz Muğanlı, Şıxbabalı yüksəkliklərində mövqə tutmalıdır. Verilən bütün əmr və tapşırıqları layiqincə yerinə yetirib Əliyev Rövşən 1992-ci il 14 iyunda Xocalı rayonunun Dəhrəz kəndində gedən döyüşlərdə iştirak edərkən düşmən gülləsi onun arzularla dolu qəlbini susturmuşdur. Azərbaycan Respublikası Prezidentinin 7 dekabr 1992-ci il tarixli 350 saylı fərmanı ilə Əliyev Rövşən Fərman oğlu ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adına layiq görülmüşdür. Bakı şəhərinin Şəhidlər xiyabanında dəfn edilmişdir. Vaxtilə təhsil aldığı 254 saylı orta məktəbə və Bakı şəhərində küçələrdən birinə qəhrəmanın adı verilmişdir. 2019-cu ildə Xətai rayonunun 263 saylı orta məktəbi 6C sinif şagirdləri və sinif rəhbəri Yazgülü Məhərrəmova tərəfindən həmin məktəbin həyətində Rövşən Əliyev adını daşıyan bağça salınmışdır.